Danışmağa cəhd elədim, amma dinləmədi. Çünki hardan nə eşidibsə, kim mənim haqqımda nə deyibsə, onunla gəlib. O ancaq danışır, mən ağzımı açıb neysə demək istəyəndə vurur. 8 martda feminist qadınların keçirdiyi 8 marş aksiyası cəmiyyətdə geniş müzakirələrə səbəb oldu. Həmin aksiyada iştirak edənlərdən biri də Zəhra Kələndarovadır. Zəhra iddia edir ki, aksiyadan sonra dayısı onlara gələrək bu aksiyada iştirak etdiyinə görə ona şiddət göstərib və ölümlə hədələyib. Bu günləri sırf dünənləri 8 marş yürüyüşündə iştirak elədiyimə görə, yəni dayımın bu günləri bizə gələcəyinin səbəbinin bu olduğunu bilmirdim. Mənə gəlib də söhbət eləmək istəyirəm falan dedi. Gəldi, oturdu, amma niyyəti iki insan qarşı-qarşıya oturub da eləyəcəyi söhbət deyildi. O insanlığa sığmayan rəftarlarla, yəni rəftar sərgilədi, şiddət göstərdi, vurdu, boğmağa cəhd elədi, hətta çalışdı, ölümlə təhdid belə elədi. Hətta mamam belə məni müdafiə elədiyinə görə mamama da şiddət göstərib, nalayıq ifadələr, söyüşlər, hədə, qorxu. Yəni bu kimi şeylər sərgilədi. Bu aksiyadakı o bəzi plakatlar ki var idi, bu plakatlar onları qıcıqlandırmışdı. Plusdakı güya ki bunları tanıyan insanlar, məni və onları tanıyan insanlar məndən onlara nələrsə deyiblər, ona görə bu onları qıcıqlandırmışdı. Məndən bağlı nə dediyini bilmirəm, amma mənə deyirlər ki, sənin haqqında heç də yaxşı şeylər demirdilər. Bəs deyirlər ki, aksiyaya getmirsən, sənin o şuar işlənilən yerdə nə işin var? Sən bizim adımızı batırmısan, ayıbdır. Danışmağa cəhd elədim, amma dinləmədi. Çünki hardan nə eşidibsə, kim mənim haqqımda nə deyibsə, onunla gəlib. O ancaq danışır, mən ağzımı açıb neysə demək istəyəndə vurur, təhdid eləyir, şiddət göstərir, yox qulaq az. Hə, dediklərimi eşitdin, eşitdin, dəfələrlə təkrarlayım. Mən də qulağımdan, ya problemim yoxdur, eşidirəm səni, deyirəm. Deyir, bəlidir, artıq heç nə demə, yumruq atmağa cəhd göstərdi. Məlum plakatla bağlı fikrini bildirən Zəhra orada o plakatın olacağından xəbərsiz olduğunu, amma xəbəri olsaydı belə orada iştirak edəcəyini bildirir. Mən yenə də ora gedərdim, əgər ki, o plakatın qaldırılacağını bilsəydim. Çünki orada qadın haqlarından söhbət gedir, qadınların azadlığından, uşaqların təcavüzə uğramasından, cinsi istismardan, ərkən yaşlı uşaqların nigaha girməsindən söhbət gedir. Orada yanlış bir şey yoxdur. Mən ona şikayətçi deyiləm. Amma mən yenə də bu məsələni ictimailəşdirdim. Çünki açıq aydın ölümlə təhdid edildim, şiddətə məruz qaldım. Əgər ki, sabah bir gün başıma bir iş gələrsə, bunun səbəbkarı odur. Və yaxud da ki, onun kimilərdir. Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.